Bugün Müslüm Maqamayev adına Azərbaycan Dövlət Filarmoniyasında Yeni Azərbaycan Partiyası Səbari Rayon Təşkilatının ilk ərazi partiya təşkilatı yaradılıb. Bununla bağlı təşkil olunan tədbiri giriş sözü ilə açan Azərbaycan Dövlət Filarmoniyasının direktor müavini Afət Məlikov bildirib ki, Yeni Azərbaycan Partiyası Səbari Rayon Təşkilatının Dövlət Filarmoniyasında ilk ərazi partiya təşkilatının yaranmasına zərurət kollektivin çoxsaylı müraciətləri əsasında baş verib. Yeni Azərbaycan Partiyası Səbari Rayon Təşkilatının sədri millət vəkili Şəmsəddin Hacıyev isə belə bir addımın atılmasından qürur hissi duyduğunu dilə gətirib və ümumili lider Heydər Əliyevin qurucusu olduğu Yeni Azərbaycan Partiyasının keçdiyi şərəfli yoldan əldə etdiyi uğurlardan bəhs edib. Bildirilib ki, Azərbaycanın müstəqil, demokratik, sivil dövlət kimi qurulması və möhkəmləndirilməsində vətəndaş cəmiyyəti quruculuğunda fəal rol oynayan Yeni Azərbaycan Partiyasının yaranması ölkəmizdə cərəyan edən hadisələrin yekunu və mövcud ictimai-siyasi şəraitin məntiqi nəticəsi idi. Qeyd edilib ki, Azərbaycan xalqının müqəddəratını həll edən, dünənin, bugünün və sabahın məsuliyyətini öz üzərinə götürən müstəqil Azərbaycan dövləti ilə eyni zamanda təşəkkül tapan Yeni Azərbaycan Partiyası aparıcı siyasi qüvvə kimi bütün qüvvə və bacarığını xalqa xidmətə yönəldərək bir-birindən əhəmiyyətli uğurlara imza atıb. O bildirib ki, hazırda Azərbaycan dünyada söz sahibi olan ölkəyə çevrilib. Bugün Azərbaycan transmilli layihələrin müəllifidir. Azərbaycan kredit alan ölkədən kredit verən ölkəyə çevrilib. Hazırda yeni çağırışlar var. Ölkədə bilik iqtisadiyyatı cəmiyyəti formalaşır. Tədbirə diskussiya şəklində yekun vurulub. Jalə Bayramlı, Ceyhun Rasimoğlu, Orxan Elxanlı, Səs TV.